Gəncə, Dahi Nizaminin yurdu. Burada şairin məzarı və məqbərəsi ilə yanaşı böyük bir abidəsi də yerləşir. Mirzə Abbas Abbaszadə küçəsi ilə Ətdarlar küçəsinin kəsişməsində hamının Kəpəz mehmanxanası kimi tanıdığı binanın qarşısında Gəncə çayının sol sahilində 1946-cı ildə heykəltaraş Fuad Əbdürrəhmanov, memarlar Sadiq Dadaşov və Mikail Hüseynovun birgə zəhməti nəticəsində ərsəyə gəlmiş bu tunç heykəl Gəncəyə xüsusi bir yaraşıq verir. Bu monumental heykəltaraşlıq əsəri 2009-cu ildə yenidən bərpa olunub və mərmər postament bürünclə əvəz olunub. Lakin çox təəssüf ki, sözü ilə dünyaya işıq saçan dahi şairin Gəncədəki abidəsi bugün adi işıqlandırma sistemindən mərhumdur. Zülmətləri yarmaq eşqi ilə yaşayıb yaratmış bu böyük gəncəlinin öz doğma yurdundakı abidəsinin işıqsız qalması əlbəttə ki, üzücü haldır. Axşam düşən kimi o boyda kişinin heykəlinin üzərinə qaranlıq pərdəsi çəkilir. Qarşısından ötüb keçəndə belə abidənin varlığı hiss olunmur. Kimdir, kimin heykəlidir, ayırd edə bilmirsən. Maraqlıdır, Gəncə şəhər icra hakimiyyətinin, eləcə də əlaqədar qurumların rəhbər şəxsləri axşam saatlarında bu abidənin yanından heç mi keçmirlər? Keçirlərsə, niyə bu adi məsələnin həllinə maraq göstərmirlər? Əlbəttə, bu suallara qəti cavabımız yoxdur. Amma bildiyimiz də var ki, şəhər rəhbərliyi Azərbaycan tarixinə, tarixi şəxsiyyətlərə və mədəni irsimizə xüsusi həssaslıqla yanaşır. Yaxşı xatırlayırıq, bir müddət əvvəl bəstəkar Qəmbər Hüseyninin Gəncədəki məzarı və məzarüstü abidəsi işbazlar tərəfindən başqa əraziyə köçürülmə təhlükəsi ilə üzləşmişdi. Şəhər ictimaiyyətinin səsini eşidən Gəncənin icra başçısı məzarı da, abidəni də işbazların əlindən xilas edə bildi. Bu görüntülər Gəncə şəhərində gündüz vaxtı çəkilib. Gecələr hava qaraldıqdan sonra isə Nizaminin abidəsi də qaranlığa qərq olur. Hər gecə oldu kədər, qüssə fəlakət sənsiz. Hər gecə oldu kədər, qüssə fəlakət sənsiz. Missiya TV-yə müraciət edən Gəncə sakinləri heykəlin axşam saatlarında xüsusi qurğularla işıqlandırılmamasından şikayətlənirlər. Deyirlər ki, ətrafdakı küçələrdə işıq dirəkləri olsa da, bu heykəlin görüntülənməsinə bəs etmir. Adətən belə memarlıq nümunələri heykəllərin ətrafında xüsusi işıqlandırma sistemi quraşdırılır. Bu da həm şəhərə gözəllik verir, həm də Gəncənin qonaqlarının abidəni ziyarət etməsinə yardımcı olur. Ümumiyyətlə, təəssüflə həm də onu deməliyik ki, Nizami ili şairin öz doğma yurdunda heç də onun adına layiq səviyyədə keçirilmir. Şəhərin köhnə avtovağzalı yerləşmiş ərazidə 2016-cı ildə Gəncənin hansısa müzərrət Avropa Gənclər Paytaxtı olması hadisəsinə həsr olunmuş yekə bir kompozisiya quraşdırılıb. 5 il keçib, dəymirlər, söhmürlər, sanki sabiq icra başçısı Elmar Vəliyevdən yadigar kimi qoruyub saxlayırlar. Amma 2021-ci ilin ölkədə Nizami Gəncəvi ili elan olunmasına dair oxşar hansısa layihəyə rast gəlmək mümkün deyil. Heç bu barədə şəhərdə balaza bir bildiriş lövhəsi də gözə dəymir. Halbuki Nizami Gəncəvi ili şairin öz doğma yurdunda daha mükəmməl, daha təntənəli keçirilməli idi. İlin başa çatmasına cəmi 4 ay qalıb. Ümid edək ki, heç olmasa bu müddət ərzində Nizaminin Gəncədəki abidəsi nizamlı bir qaydada işıqlandırma sistemi ilə əhatə olunacaq. Şairin özü də həmişə ümidlə yaşayıb, ümidlə yaradıb. Şərin özündə də xeyir axtarıb. Elə ona görə də yazıb ki, hər ümidsiz işdə xeyli ümid var. Qaranlıq gecədən ağ şəhər doğar. Biz də ümid edirik ki, bir gün Nizaminin Gəncədəki heykəli də qaranlıq gecədə belə günəş kimi bərq vuracaq. Abidənin ətrafında balaca bir gül dipçəyinin olmaması isə başqa bir söhbətin mövzusudur.